Salam hörmətli izləyicilər, hər kəs xoş gördük. 14 iyun 2024-cü il Bakıda 5 baş cins dişi danalar, dişi dügələr satılır. Gördüyünüz kimi damazlığa 100% yararlıdır. Həm təmiz cinsdirlər, həm sağlamdırlar. Təxmini diri çəkiləri 300 kilodan yuxarıdır. Buyurub baxa bilərsiniz. Satışı diri çəki ilə icra olunur. Mal sahibi bunları diri çəki ilə 7 manat 50 köpükdən deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Hər kəsdən xahiş edirəm real alıcılara əlaqə saxlasın.